Məsələn, gəlin gedək bir 60-70 yaşlı professor, akademik filan, heç bir əmək qabiliyyəti yoxdur. Gözətçi də işləyə bilməz. Gözətçi yox, bəlkə işləyə bilər. Amma mən bir dənə də təklif eləyərdim ki, əslində gəlib ümumi tibbi komissiya təşkil olunsun. İnanın ki, bizim içərimizdə çox sağlam adamlar var. Onlar gözəl daş ata bilərlər. Məsələn, yaxşı təmizlik işlərinə baxa bilərlər. Oradan sonra ki, onsuz da elmə bir şey verilmi? Verilmir. Bak, geçsin oraya təmizlik işlərinə məşğul olsunlar. Qəşəng ev tikmək olar, inşaat işlərinə məşğul olmaq olar. Vallahi elə qəşəng bayavoylar var ki, üzr istəyirəm, bu Rusça işlətdim, bayavoy deyirlər, nə bilər, gümrahlar. Qəşəng işləyənlər, yəni bunları cəlb eləmək lazımdır əməyə, sonra buna 500-ün üstünə bir 500-də qoyub 1000 manat vermək lazımdır ki, əhsən, ged işlə. Çünki bunu düzəlməyəcək, bu təzdən durub elmə həvəs yaratmayacaq. Bu bir yolunu tapmaq lazımdır. Olur, şəhərin küçələri bəzən zibillənir, bunları təmizləmək lazımdır. Birinci komissiyadan keçilsin, kim yararlıdır, geçsin o işlərlə görür, o işlərlə məşğul olsunlar. Yəni, bu nə işdir axı? Bu, dissertant ovlamaq, doktorant ovlamaq. Nə bilim, hələ bu pullu da onu ələ keçirdim, tez bunu aldadım, bir dənə bir şey yazım, verim ona bir bu qədər pul qazanım. Bu yol, bu gələcək deyil, bu gələcəyin məhvidir, bu uçurumdur, bu dəhşətdir, bu fəlakətdir.